Hərdən elə paxıllığım tutur. Yəni işdən gələndə falan toy kərbanlarını görəndə çox paxıllığım tutur. Allaha biz getməsin, amma çox paxıllığım tutur ki, niyə bizdə yox? O cür hazırlaşırdıq. Bibi ilə otururduq, saatlarla WhatsApp-da danışırdıq. Nərgiz, o xonçanı necə eləyək, bu xonçanı necə eləyək? Nə cür paltar alım, atlasa, xonçaya nə qoyaq, hansı yaxşıdır, onu seçin. Gel məktubu yazdım olana, bütün əsgərlər bizə. Qoyub kaşrokunda gətirimlər o şehrim o kaşrokunda. Bir qardaşının şəklidir, bir də mənim şehrim. O da deyib ki, çağır, mən olsun da şəhid olacaqam. Ancaq toyumdan qabaq olsam yaxşıdır. O istəməyib ki, toy olsun, gəlin gəlsin, sonra şəhid olsun, onu da istəməyib. Amma atları da çox sevirdi, həddən artıq sevirdi onu. 11 oktyabr tarixində bu evdə toy büsatı olacaqdı. Bu evdən bəy çıxacaqdı. Öz sevib seçdiyi xanımı gətirəcəkdi evinə. Gördüyünüz kimi, bütün cehizlər yerbəyerdi, evdədir. Amma təəssüflər olsun ki, bu xoşbəxtlik yarım qaldı. Bu xoşbəxtlik düşmən gülləsinin sayəsində yarım qaldı. Günlərə ağ gəlinlikdə görəcəkdik hər birimiz atlası. Bugün atlas hərbi formadadır. Amma heç bilmədim, yox, gəlinliyin ən əvəzinə əynimdə forma olacaq. Söz heç vaxt yadımdan çıxmır ki, 11 bizim uğur rəqəmimizdir. Sadəcə ona demək istəyərdim ki, yox, bizə uğurlu gəlmədi. Gəlinliyi seçəndən sonra Hüseynə göndərmişdin? Göndərmişdim. Və yaxşı ki də göndərmişəm. Heç olmasa elə görüb əynimdə. Nə yazık ki sənə həqiqətən çox yaraşacaq. Fikirləşməzdim ki, nişanda gül qoyduğumuz yerə onun öz şəkli olacaq. Və ində hal-hazırda onun öz şəkli nişanda gül qoyduğumuz yerdədir. Və bəzən deyirlər ki, yaxşı ki, evlənməmişsiniz, yaxşı ki. Amma yox, o qədər heyfsilənirəm ki. Yəni, kaş ki, heç də belə yarım çıx qalmazdı. Bəzi ailələr gəlir ki, övladın olsaydı, yəni, nə edərdin? O səndən ata sözünü sorsaydı. Amma elə deyil. Kaş yollardı, yəni, insanın içində bir həyatda yaşamağa məqsədim olardı ki, yəni, ona görə həyatda yaşamalıyam. Yəni, Hüseynin forması heç vaxt bükülü qalmayacaq. Heç vaxt. Və hər zaman biz onu atlasın əynində mütləq görəcəyik. Ad gününə bir şey fikirləşmişdin, onun hədiyə. Bəli, ad gününə fikirləşmişdim elə ki, hərbi formada. Və ona mahnı düzdə hələ hazır eləməmişdim. Amma ona mahnı hazırlamaq istəyirdim. Amma bilməzdim ki, o formanı indi özüm geyinəcəm. Kiməsə geyindirmək istədiyim forma. Elə bilirdim ki, sağdır. Çünki həmişə yəni, onun xasiyyəti idi sürprizlər eləmək. Gəlirdi, heç demirdi, qapının ağzında olanda deyirdi ki, qapının ağzındayam. Fikirləşirdim ki, yenə də eləyəcək. Heç inanmadım, yəni, heç bilmirdim ki, o tabutda o olar. Fikirləşirdim ki, yəqin başqasıdır.
Amma zamanın keçəndə gördüm ki, həqiqət. Həqiqətən çox, çox çətindir. Doğrudan deyirəm, çətindir. Allah heç kimə göstərməsin. Yəni, Hüseynin bibisi qızıyam, amma bibisi qızı demək olmazdı da. Çox oxşuyurduq biz ona. Yarış getirdirdik. Hüseynlə, Bala, Hüseynlə, Fərhad oynayırdıq. Həmişə də mən qalib gəlirdim. Kaş bu toyda da mən qalib gələrdim, amma gələ bilməyəcəm. Yazırdı hər dəfə mənə, ayaq yalın oynayacaqsan mənlə. Deyirdim, niyə oynamıram ayaq yalın? Atlasla Hüseyn təzə tanış olmuşdular. İndi bilmirəm, sözüm necür düz başa düşüləcək ya yox. Bakılılar, biz bakılıyıq da yəni. Bakılılar həmişə öz yerlərindən qız alıb verərdilər. Atlas gildə Tovuzdandı. Mənə dedi ki, Nərgiz, sənə bir söz demək istəyirəm. Dedim, dünən qoqaş, nə olub ki, nəsə problem var, əvvəl elə bildim özünə nəsə olub. Dedi, bir qız görmüşəm Bəs rayonda. İstəyirəm ki, ona da, yəni, ailə həyatı qurum. Dedim ki, sən hansı rayondan? Mən də belə dedi ki, Tovuzdandı, amma bilmirəm, mama gil nə deyəcəklər. Dedim, narahat olma ginan. Əgər, yəni, məsləhətdirsə, ailəmiz uyğundursa, yəni, əsas sən istəginən. İndi gözəllik salonundaydıq. Sevinə-sevinə, təlaş içində bəzənirdik. Kaş elə olaydı. Kaş çatmayaydım. Kaş problem. Bir dəfəli restorana gedəydim. Kaş ayaq yalında oynamayaydım. Əynində həmən şəhid olan vaxtı əynində olub. Onun da... Bir ola ki, necə deyim, elə məclis həminki adamlardır. Hamısı dünəndən gəlib də sağ olsun, kömək edirlər. Toya gələn adamlar. Toya gələn adamlar elə bil ki, o bu gün, anın gününə gəliblər. Bizdə özü yoxdur. Yəni, deyəm ki, eyni senaryo gedir. Bir dənə özü yoxdur. Başqa cür hazırlaşmışlar biz. Onun üçün toyuna aldığım kostümü, onun dəfin günündə, anım günündə. Hamısı. Dəvətnamələr paylanmışdı, restoranla danışılmışdı, bugün toyu olacaqdı, ayın oktyabrın 11-i toyu olacaqdı Hüseyn Nəcəfzadənin. Hər kəs hazır idi, ata kostümü almışdı, ana giyimi almışdı, bütün qonaqlar gələcəkdi. Atanın dediyi kimi təəssüflər olsun ki, hər kəs, çağırılan hər kəs bu günləri anım gününə gəlir. Özü internetdən tapdı, dedi, baba, istəmir. Dizaynı. Dizaynı bu evi istəmir, dikəm. Mən etdim, balacadır da, biz çox olur yerləşmək. Dedi, qardaşım, şəhərə bir istəyir, mən ipoteka götürüm, onu ev alıb, bağışlayacaq. Buran mənə, dedim, mən dikək. Düzdür, indi mən özüm köçəcəyəm buranı, indi qalacaqam. Amma onun öz otağı ki var, o yataq otağı ki var. Oranı düzəldi, Atlas, o mənim qızımdır, nə vaxt istəsə, öz otağı kimi gələr, açar, qalar, istəsə, gedər. Yəni, ona verəcəyəm oraya. Buranı verəcəksiniz Atlasa. Düzəldə istəyəndə açar o qalar. Nişanlanmamışdan öncə Hüseyn belə bir həyətdə ev tikdirməyə qərara gəlib, dizaynında atası dediyi kimi düşünüb, bu da belə yarımçıq qalıb. Təsəvvür edirsiniz, bu oğlanın həyatında hər bir şeyi yarımçıq qaldı. O bilirdi ki, yenə də deyirəm, o qəhrəmana çevriləcək. O bilirdi ki, o nə üçün dünyaya gəlib. Onun məqsədi bəlli idi və onu bütün ailədə bilirdi. Bilirdi. Mən özüm dəfələrlə demişəm də, o müharibədən sonra hiss elədim ki, bu qalmayacaq. Hətta gözümü yuvanda hərdən gəlirdi ki, heyvanlar almışlar, toy üçün saxlayırdım da. Ulaq ehsanda kəsirəm,
cəmaət yığılıb bayraqlı azamını dəfn edirik. Allaha and olsun. Gəlirdi. Elə Allaha namazda yalvardım ki, ay Allah, mənə bir xoş şey, nə deyim, görüntülər gəlsin gündə. Gözümü yuman kimi elə bir şeylər gəlirdi. Nastan elə dedim ki, müharibədə belədir. Bilirsən, hər şey ola bilər. Hazırlaşırdınız elə bir. Siz elə bir hazırlaşırdınız. Axıncı bu şəhidlərdə bütün günü ağlayırdım təklikdə. Allaha yalvardım ki, bir daha bizi peşman elə, bunu toyun eləyim. Qismət elədi, belə oldu ki, Allah bilən məsləhətdir. Yəqin ki, onu paşa paymaq istəyib, kimisə gözü yaşlı, qoydu gözü yaşlı, amma o qızı bədbaxt əliyib gedmək istəmirdi, yəqin ki. Onun üçün tələsdi. Nənəsi bəyatdır ki, o deyir demişdi ki, mən istəmirəm ailə qurum, şəhid olum. Əgər şəhid olacamsa, ailə qurumuyum, şəhid olum. Doğrusu, o çox tələsmirdi. Biz istəyirdik ki, arxadan o kiçiyi də gəlir çatır ona. Özü istəmirdi. Tələsməyin. Buna da 25 olub da bizim də, mən də xəstəyəm. Dünyanın ən ağır yükü bilirsiniz də nədir? Ata çinində oğul tabudur. Hüseyn mənə elə bir güc verdi ki, mən onu qaldıra bildim. Ölünəcəni daşıyacaq.